Sosial mediada yayılan iddialara görə Milli Məclis yaşı 15-dən aşağı olan qızlara hicab bağlamağı qadağan edən qanun qəbul edib. Bəziləri bunun hicablı şagirdlərin məktəblərə girişini məhdudlaşdıracağını düşünür. Fakt yoxla, bu iddiaların doğru olub-olmadığını araşdırıb. Milli Məclis mayın 4-də dini eytiqad azadlığı haqqında qanuna dəyişiklik edib. Qanunun 1-ci maddəsinin 5-ci hissəsinə əlavələr olunub. Əvvəl, valideynlər və ya onları əvəz edən şəxslər qarşılıqlı razılıq əsasında uşaqlarını özlərinin dini əqidəsinə və dinə münasibətinə müvafiq olaraq tərbiyə edə bilərlər. Sonra, valideynlər və ya digər qanuni nümayəndələr qarşılıqlı razılıq əsasında uşaqları özlərinin dini əqidəsinə və dinə münasibətinə müvafiq olaraq tərbiyə edə bilərlər. Uşaqların dinə etiqad etməyə məcbur edilməsi qadağandır. Əlavələrdə hicabı qadağan edən müddəa yoxdur. Bu dəyişiklik oğlan və qız olmasından asılı olmayaraq bütün uşaqlara aiddir. Qanun uşaqlara məcburi dini etiqadı qadağan etsə də, valideynlərə övladlarını öz dinlərinə uyğun tərbiyə etmək hüququ tanıyır. Fakt yoxlanın gəldiyi nəticəyə görə, parlamentin yaşı 15-ə dək qızlara hicab qadağası qoyduğuna dair iddia saxtadır.